Məsud Pezeşkiyan isə deyib ki, Hörmüz boğazı İran sərhədlərini pozan ölkələr istisna olmaqla bütün ölkələrin gəmiləri üçün açıqdır. O əlavə edib ki, Hörmüz boğazı İran ərazisinə hücum edənlər istisna olmaqla bütün ölkələrdən gələn gəmilər üçün açıqdır. Onun sözlərinə görə İranı dünya xəritəsindən silmək illüziyası tarix yaradan bir millətin iradəsinə qarşı yönəlmiş çarəsizliyin sübutudur. Təhdidlər və terror yalnız birliyimizi gücləndirir. Hörmüz boğazı ərazimizə hücum edənlər istisna olmaqla hamı üçün açıqdır. Döyüş meydanında dəli təhdidlərə qarşı möhkəm dayanırıq. Bu arada Məsud Pezeşkiyan İran prezidenti mövcud təhlükəsizlik mexanizmlərinin artıq işləmədiyini bildirərək yeni regional əməkdaşlıq formatının yaradılmasını təklif edib. Yaxın Şərqdə baş verən son müharibələr və artan gərginlik fonunda artıq təhlükəsizlik məsələləri yenidən gündəmin əsas mövzusuna çevrilib. Məhz İran prezidenti də bu məsələyə diqqət çəkmək istəyir. Onun sözlərinə görə indiyədək fəaliyyət göstərən təşkilatlar regionun problemlərini həll etməkdə uğursuz olub və artıq daha işlək, qarşılıqlı güzəştlərə əsaslanan yeni təhlükəsizlik platformasına ehtiyac yaranıb. Pezeşkiyan vurğulayıb ki, müharibədən sonra bölgədə əvvəlki təhlükəsizlik mühitinin bərpası mümkün deyil. İran prezidenti qeyd edib ki, Tehran region ölkələrinin narahatlıqlarını dinləməyə və onların təhlükəsizliyi üçün konkret addımlar atmağa hazırdır. Bununla belə İranın da öz təhlükəsizlik maraqlarını nəzərə alınmasının vacibliyini xüsusi qeyd edib. Pezeşkiyan əlavə edib ki, regional iqtisadi inteqrasiya bütün tərəflər üçün daha sabit və perspektivli gələcək vəd edir. O ölkələri bu istiqamətdə cəsarətli addım atmağa və gələcək nəsillər üçün yeni əməkdaşlıq modelini birlikdə qurmağa çağırıb.